Aydın. Sabine. Burada. Ulan. Bayram Rus'ta. Burada. Cobra. Burada. İlgün. Ali böyle. İmanı böyle. Burada. İsmailova. Burada. Amir. Burada. Laman. Burada. Merlifidan. Burada. Aynur. Yeş. Ne? Burada. Müjdeli. Nurazade Nazirin. Burada. Müslüman Nazirin. Burada. Amir. Burada. İsmail. Burada. Evet. Burada. İbrahim Gürsten. Burada. Mehmet derste yoktu. Aydın, Nurlan, Elgün, Ali Veli, Müjdəli ve Şamil. Yaxşı, ilk olarak evvelki dersimizden de belə başa düştük ki, Herder hakkında olan danışıqlarımızı yadınızdan Salam çıxarmışız. Ali. Salam. Elim için burada değil, sadece mikrofonda problem var. Derste iştirak edeyim. Müəllim Aydın da buradadır. Ona da mikrofonda problem var. Önceki derste demişti size. Salam Salam. Müəllim. Elcun danışıyor Müəllim. Demek ki, ilk onda Herder hakkında danışaq, sonra Hegel hakkında olan fikirlerimizi tanımlayaq. Yani bazı felsefe tarihçileri Herder'i bazen klasik Alman felsefesinin 6. nümayəndəsi olarak fərqləndirirlər. Lakin eyni zamanda, yani belə deyək, bir çox belə deyək, nəzəriyyəçilər, bir çox felsefe tarihçileri Herder klasik Alman felsefesinin nümayəndəsi kimi fərqləndirməsələr də onun klasik Alman felsefesine təsir göstərdiyini kabul edirlər. Lakin biz deyirlər ki, bu təsir o kadar büyük deyil ki, biz onu klasik Alman fəlsəfəsinin nümayəndəsi sayaq və digər tərəfdən isə klasik Alman fəlsəfəsini birləşdirən bir xüsusiyyətlər var ki, klasik Alman filosoflar dünyanı ifadə edən bir ümumiləşmiş sistem hazırlamağa çalışırlar. Bu ənənə məsələn Herder'de müşahidə olunur. Herder Kant'tan əslində daha kiçik idi. 1744-1800-cü illərdə yaşayıb və Königsberg Üniversitesi'nde Kant'ın tələbəsi olmuştu. Elə o dövrdən də tələbəsi olduğu dövrdən də Kant'ın ideyalarını mənimsəməyə başlamışdı. Onun kosmologiya ilə bağlı, dünyanın yaranmasına bağlı fikirlərini qəbul edirdi. Və Herder'in ilk əsərləri 1766-68-ci illərdə yazdığı Yeni Alman Ədəbiyyatı haqqında fraqmentlər və 1769-cu ildə yazdığı Tənqidi Meşələr adlanan bir əsərdir və bu əsərlər artıq onun çox böyük ədəbiyyat bacarıqlarının olduğunu nümayiş etdirirdi və eyni zamanda da artıq 1770-ci ilin payızında Herder Strasbourg şəhərinə gəlir 26 yaşındaykən və burada onun Höte ilə görüşü başlıyor. Keçən dərsimizdə də dedik ki, Höte yəni həmin dövrdə Almanya'da tanrı qədər məşhur idi bəlkə də. Yəni bütün insanlar, bütün Almanya xalqının belə deyək, yəni hörmət etdiyi, hörmət bəslədiyi qeyri-adi bir şəxs kimi hesab olunurdu və yəni çox böyük bir şəxsiyyət olaraq bilinirdi. Və həmin bu hadisə belə deyək,
onların hər ikisinin əslində yaradığına təsir göstərmişdi və Hötel ilə görüşdən sonra o 1772-ci ildə özünün məşhur dilin mənşəyi haqqında adlanan əsərini yazır və Berlin Elmlər Akademiyasının xüsusi mükafatına layiq görülür bu əsərə görə və Herder dilin əmələ gəlməsinin özündə mədəniyyətin yaranmasından əlaqələndirir və özünün həmin o dilin mənşəyi haqqında traktatını da təbii qanunlara əsr edir. Hesab edir ki, yəni həmin o təbii qanunların özləri dilin yaranmasına gətirib çıxarmışdır və əgər insanı biz bir heyvan kimi nəzərdən keçiririksə, yəni heyvanlar aləmindən qaynaqlanan bir varlıq olaraq nəzərdən keçiririksə, belə olduğu təqdirdə biz qeyd eləməliyik ki, insan çox zəif bir növ nümayəndəsidir və eyni zamanda da qeyd edirdi ki, həqiqətən də insanın zəiflik xüsusiyyəti onun əsl güc mənbəyinə çevrilir. Yəni insan zəifliyi sayəsində təbiətdəki digər heyvanların eləmədiyi işləri görür və özünü inkişaf elətdirir və insan instinktlərdən məhrumdur. Yeri gəlmişəm, bu da çox vacib bir məqamdır. Yəni bunu da vurğulamışdıq səhv etmirəmsə. Yəni insanın instinkti olmur. İnsanda olan refleks, instinkt yalnız heyvanlarda olur və eyni zamanda bitkilərdə də mexaniki təkrarlanan bəzi instinktlər var. Amma insanda instinkt anlayışı yoxdur. Yəni elmi anlayış deyil. Məişət dilində biz deyirik məsələn instinktiv olaraq məsələdir, amma elmi olaraq insanın heç bir instinkti yoxdur. İnsanda olanlar reflekslərdir. Və bu mənada yəni Herder artıq bunu fərqləndirirdi və bildirirdi ki, yəni insan özündə özünün digər qabiliyyətlərini inkişaf elətdirir, instinktlərdən məhrum olduğuna görə fikrini, təfəkkürünü inkişaf elətdirir və bu da insanın zəif, yəni insanın belə deyək, zəif olmasına baxmayaraq onun bir kompensasiyasıdır. Və insan inkişaf edərək özündə, yəni heç bir heyvanın inkişaf edə bilməyəcəyi qədər inkişaf edə bilər. Və insan heç vaxt özlüyündə, yəni öz daxilində öz inkişafını tamamlamır. Və insan intellektinin, insan şuurunun inkişafı dilin də inkişafına təsir göstərir və eyni zamanda əksinə insanın belə deyək, məqsədi özünü dərk etmək olur. Və dilin də tarixinə nəzər salanda biz görə bilərik ki, dilin tarixi insan təfəkkürünün tarixindən ayrılmaz şəkildə əlaqəlidir. Və insanın zəifliyi bundan ibarət ki, o bir qayda olaraq, yəni digər insanlarla birləşir və insanlar heyvanlar aləmindən fərqli olaraq özlərinə qohum olan, özlərinə doğma olan digər insanların taleyini də düşünürlər. Və ictimai əlaqələr bu mənada insanı məhdudlaşdırır və onun təbiətlə köklərini daha aydın şəkildə kəsməsinə gətirir, çıxarır. Və insan cəmiyyəti əslində inkişaf, bu da mənfi bir haldır, amma bu mənfi halın da özünün müsbət tərəfi var və insan cəmiyyəti inkişaf elədiksə, insan özü təbiətlə bağını itirsə də, amma insanın istifadə elədiyi dil inkişaf edir. Və dilin inkişafı sonsuzdur, cəmiyyət inkişaf elədiksə, dil də həmişə inkişaf edəcək Herderə görə və Herder özünü, belə deyək, ilk dəfə burada özünün yaradıldığı dövründə, yəni Öteynlə tanışdıqdan sonra belə bir sual qoyur qarşısına ki, mədəniyyət necə olur ki, bir nəsildən digərinə keçir? Yəni, necə olur ki, mədəniyyət itib batmır? Yəni, müxtəlif nəsillər mədəniyyəti davam etdirirlər. Bu, artıq onun sonra, yəni bu tarixi prinsipinə gəlməsində çox vacib bir rol oynayacaqdır. Və nəhayət Herder, demək bu mədəni ənənələri öyrənmək üçün hesab edir ki, xalqdan xalqa ötürülə bilir ənənələr və hər dəfə ötürüldükcə yeni formalar ala bilir. Və Herder mədəniyyətin mənşəyinin öyrənilməsində məşğul olmağa başlayır və 1775-71-ci ildə o Büyük Keburg şəhərinə köçür Almaniyada və burada belə deyək, rahib kimi işləməyə başlayır və işi, yəni bu işi əslində ona görə razılaşır ki, bu işin boş vaxtı çoxdur. Yəni burada o, yəni bu sadəcə onun üçün iş idi. O dərin inanclı xristian və s. deyildi. Sadəcə olaraq dini yaxşı bilir deyə. Yəni, belə deyək, səmərəli bir iş olduğu üçün rahiblik, yəni bu işlə məşğul olurdu. Və burada o xalq yaradıcılığından çox yaxından tanış olur, Bibliya ilə yaxından tanış olur və belə deyək, belə bir qənaətə gəlir ki, bu dövrdə hətta yəni xalq yaradıcılığı da Tanrının insanlar üçün formalaşdırdığı bir xüsusiyyətdir və buna da yəni hətta Tanrı nöqtəyi nəzərinə yanaşmaq lazımdır. Və qeyd edə bilərik ki, belə deyək, yəni Herderin yaşadığı dövrlərdə 1770-ci, 1760-cı illərdə Almaniyada yeni bir mübahisə başlayır. Bu mübahisə belə bir çox vacib sual qoyur qarşısına.
Tanrı nədir? Hər şeyi yaradan Tanrı nədir? Tanrı fövqəli təbii bir qüvvədirmi, yoxsa təbiətin özüdürmü, yoxsa bəlkə ümumiyyətlə heç bir Tanrı yoxdur? Və bu suallar həmin dövrün Almaniyasında müzakirə olmağa başlanılır. Yəni Kantın yaradıcının formalaşdığı dövrlərdə bu suallar hələ yox idi, amma artıq 70-ci illərdə Kant öz əsərlərini yazdığı dövrdə bu mübahisələr başlanılır. Və bir çox öz dövrünün görkəmli filosofları, misal üçün Georg Foster olsun, Lichtenberg olsun, onlar bu məsələ haqqında fikirlər irəli sürməyə başlayırlar və belə deyək, Tanrının təbiətinin nədən ibarət olması haqqında, panteizmin nə olması haqqında, ruhun nə olması haqqında müxtəlif məsələlərə toxunurlar. Və qeyd elədik ki, Herder həmin dövrdə 1771-ci ildə Bükeburg şəhərinə köçür və burada o yeni əsərlər yazmağa başlayır bir-birinin ardınca və bu əsərlər onu göstərir ki, o inkişaf probleminə, yəni özünü inkişaf etdirmək üzərində dayanmayan bir insandır və damlı olaraq öz ideyalarında özünü də inkişaf etdirməyə çalışır. Baxmayaraq ki, yəni yetərincə rahat bir işi var idi, rahat həyatı var idi, yəni bu işlərlə başını məşğul eləməyə də bilərdi. Amma o hesab edir ki, yəni təfəkkür probleminin özü tam şəkildə açıqlanmayıb da hələ insan intellektinin necə yaranması məsələsi, yəni insanda şuur necə yaranır bu məsələ və 1774-cü ildə insan ruhunun idraki və hissləri haqqında bir əsər yazır. Yəni əsərin adı belədir və bu əsərdə çox vacib məsələlərə toxunur ki, insan dünyanı necə dərk edir və insanda hisslər hansı formada formalaşır və burada belə deyək, o özündə belə bir qənaətə gəlir ki, yəni insanın ruhunun sadəcə yəni insan palçıqdan yaranıb deyə, torpaq və sudan yaranıb deyə, bu o demək deyil ki, insanın ruhu da elə bu cürdür. Və o qeyd edir ki, Leibniz'in davamçıları bu mənada insanın mahiyyətini düzgün şəkildə qiymətləndirmirlər və bədənlə ruhu ayrı-ayrılıqda qiymətləndirmək lazımdır. Təbiətdə bir-birindən təzid olunmuş heç nə yoxdur, amma hər şey bir-birindən keçid edir və buna görə də yəni elə nəzər, baxmayaraq ki, ayrı-ayrı nəzərdən keçirməyi təklif edir ruhla bədən, amma eyni zamanda bildirir ki, bu ona görə lazımdır ki, yəni biz abstrakt şəkildə beynimizdə onları qiymətləndirə bilək, amma reallıqda isə onlar bir-birindən ayrılmırlar. Yəni reallıqda təbiətdə hər şey bir-birinə çulğaşmış şəkildə, birləşmiş şəkildə mövcuddur. Və buna görə də o qeyd edir ki, insan şuurunun belə deyək, mənbələrini, insan şuurunun rüşeymini biz materiyanın xaricində axtarmalı deyilik. Yəni materiyanın xaricində çıxaraq kosmosda Tanrını axtarmalı, onun insana şuuru necə verməsini araşdırmalı deyirik. Bunun əvəzində biz materiyanın daxilində həmin bu suallarımıza cavab baxdırmağa çalışmalıyıq. Və Herder özlüyündə təfəkkürü, insan təfəkkürünü hisslərdən belə deyə fərqləndirir və bildirir ki, insanın, yəni hisslərin əsasında belə deyək, müəyyən reflekslər dayanır. Və insan hesab edir ki, Herder insana refleksləri özlüyündə onda müəyyən bir təsəvvürlərin formalaşmasına gətirir, çıxarır və özlüyündə bu belə bir təfəkkürə, belə bir fikrə gətirir, çıxarır ki, onun belə bir fikir irəli sürür ki, biz insanlar, yəni biz insanların hissləri orqanizmimizdə olan sinir sistemindən əlaqəlidir. Yəni bu bizim ruhumuzla bağlı deyil. Yəni bizim hisslərimiz ruhumuzdan qaynaqlanmır. Herderə qədər bu baxış daha məşhurdur ki, insan hissləri ruhla bağlıdır, fikirlər isə ağılla bağlıdır. Amma Herder baxış daha əsassız hesab edir və sinir sisteminin vacibliyini vurğulayır və o qeyd edir ki, biz yalnız bizə sinir sistemimizin belə deyək, verdiyi məlumatları dərk edirik və yalnız onlar haqqında biz düşünə bilərik və hisslər müəyyən bir şəkildə aydınlaşandan sonra onlar fikirlərə çevrilirlər və onlar hisslərdən daha üstün olan bir fikir forması alırlar və beləliklə də Herder insan tarixinə, insan şuuruna tarixi olaraq yanaşır. Yəni bu nə deməkdir? Yəni şuur heyvanlar aləminin inkişafının gedişatında yaranıbdır və həmin o inkişafın gedişatında yaranaraq getdikcə daha çox inkişaf edib, yəni bir proses olaraq yanaşır, tarixi yanaşır, belə deyək. Və burada yenə də bir vacib sual yaranır ki, insanın ruhu maddidirmi, yoxsa qeyri-maddidirmi? Və bu sualın vacibliyinə baxmayaraq, bu sualı hətta özü də qoymasına baxmayaraq, Herder bu suala aydın şəkildə cavab vermir və etiraf edir ki, mən hələ bilmirəm ki, maddi və qeyri-maddi tam olaraq bir-birindən nə ilə fərqlənir, amma tam şəkildə əminəm ki, onların arasında hansısa qeyri-adi bir dəmir darvaza yoxdur, dəmir bir sərhəd yoxdur və
Bu cümlə əslində Herderi xarakterizə eləmək üçün bizə kifayət edir və bu cümlədə o idealist təsəvvürlərdən imtina edir, amma əvvəzində heç nə hələ ki təklif eləmir. Yəni, belə deyək, başa düşür ki, idealist baxış uzağı nə qədər əsassızdır. Başa düşür ki, heç nədən şuur yarana bilməz. Yəni, şuurun yaranması üçün onun səbəbləri materiyanın daxilində olmasıdır. Başa düşür ki, insan tarixən inkişaf edərək, heyvanlar aləminin içərisində inkişaf edərək şuur qazanıb. Çünki heyvanlar aləminin nümayəndələrində də elementar şuur formaları var və bu şuur forması getdikcə daha çox inkişaf edən bir xüsusiyyətlər qazanır. Belə bir məsələyə toxunur və qeyd edə bilərik ki, deməli, belə bir məqam vurguluyur, demək, Herder ki, yəni hələ ki aydınlaşdıra bilməyibdir və Herder ümumiyyətlə inkişaf ideyalarını təbiətdən insanlar aləminə və heyvanlar aləminə daşıyır. Düzdür, hələ ki onun bu fikirləri sadəcə olaraq müəyyən bir təxminlərə bənzəyir, amma bu təxminlərin olması belə özlüyündə çox böyük bir üstünlükdür həmin dövrün fəlsəfəsi üçün. Və deyə bilərik ki, 782-ci ildə ruhun köçməsi haqqında əsərini yazır və bu əsər dialoq formasında yazılıbdır. Bu əsərdə dəqiqə baxışın 15-dən zəng edilir. Aha, dediyimiz kimi, yəni Herder bu dialoq formasında yazır ruhun köçməsi haqqında adlanan bu əsərini və burada Harikl adlanan obraz ruhun bir bədəndən digər bədənə keçməsinin tərəfdarı olan bir obrazdır bu əsərdə və o, belə deyək, üç əsas ruhun xüsusiyyəti haqqında danışır və o qeyd edir ki, birincisi ruhun xüsusiyyəti budur ki, ruh inkişaf edən bir xətt üzrə hərəkət eləmək imkanına malikdir. Yəni, insan ruh anlayışının özü insan ruhudur. Ruh anlayışının özü bitkiyar aləmindən, heyvanlar aləminə gəlir və heyvanlar aləmindən inkişaf edərək insanı doğru keçid alır. İkinci xüsusiyyəti budur ki, əksinə bir çevrimə baş verir və qeyd edir ki, hindi inanclarında insanın xoş ruhu haqqında, salih ruhu haqqında fikirlər göstərir ki, insan yəni xoş ruha malikdirsə, bu özündə filə və yaxud da ki, inəyə çevrilə bilər. Yəni, hinduizmdə müqəddəs sayılan heyvanlara çevrilə bilər. Əksinə isə vəhşi insanlar və yaxud da ki, əməli salih olmayan insanlar isə donuza çevrilə bilərlər ya da pərəngə çevrilə bilərlər. Yeri gəlmişkən, yəni baxmayaraq ki, bir çox xalqların tarixində pələng obrazı, belə deyək, güclü, qüdrətli bir obraz sayılır. Hind mifologiyasında, hind dinlərində bu rəzilliyin əlaməti sayılır. Yəni, pələngi güclü bir heyvan hesab edirlər. Üçüncü variant isə budur ki, yəni, ruhun bir dövrə üzrə hərəkət eləməsi. Yəni, belə deyək, yenidən sonsuz sayda doğularaq ölməsi haqqında məsələdən bəhs edir. Və ikinci personaj isə Harikl ilə dialoq quran, ikinci personaj isə Fuvaq adlanır.
və Herder onun dilinə öz baxışlarını qoyaraq Harry Kılınan müzakirələr aparır və ruhun köçməsinin son iki nəzəriyyəsini dərhal inkar edir. Bildirir ki, sadəcə olaraq insan ruhu inkişaf edən bir xətlə, yəni tarix boyunca inkişaf edən bir xətlə gezir və o qeyd edir ki, insan qəbul etməlidir ki, o heyvanlar aləminin içərisindən formalaşaraq gəldi və onun daha qədim əzadları isə hətta heyvanlar yox, bitkilərdir. Yəni təsəvvür edin ki, Darwin hələ növlərin mənşəyi haqqında əsərini yazmasına az qala 90 il vaxt var idi və 90 il əvvəldən Herder bu fikirləri irəli sürmüşdü insanın inkişafı haqqında və Herder özündə Tanrı haqqında da, gələcəyin həyatı haqqında da danışır və bir qayda olaraq dünyanın üzvü, dünyanın vahidliyi məsələsinə toxunur və qeyd edir ki, yəni canlı orqanizmlərin yeni bir təsnifləşdirilməsini həyata keçirməlidir, canlı aləmin təkamülünə haqqında təlim formalaşdırmaq lazımdır və insanın mənşəyi məsələsinə belə toxunur o və qeyd edir ki, təbiətə aydın nəzərlərlə baxanda, yəni beynimizi bütün fikirlərdən təmizləyərək təbiətə aydın nəzərlərlə baxanda təkamül nəzəriyyəsini inkar eləmək mümkün deyil, deyə o bildirirdi və qeyd edirdi ki, hətta mənim Tanrıya olan inancım da mənim həqiqəti görməyimə mani ola bilmir. Yəni mən gözlərimi bağlaya bilmərəm bu qədər aydın olan bir həqiqətə. Və qeyd edir ki, hətta adi həşəratların daxili orqanlarını biz öyrənsək, görə bilərik ki, insan orqanları ilə nə qədər böyük analogiyalar var. Yəni, insan orqanları nə dərəcədə onların inkişaf eləmiş versiyasıdır və hər insana yaxın olan heyvan növləri ilə insanın daha çox sayda oxşarlığını fərqləndirir. Və təbiətin inkişafı haqqında ideya Herderin əsas əsərlərindən biri olan insanlığın tarixi fəlsəfəsinə dair ideyalar adlanan əsərində əksini tapır, 1784-cü ildə yazdığı və burada insan növünün inkişafı haqqında məsələni analiz eləməyə çalışır. Herder bizim planetin tarixini ifadə eləməyə cəhd göstərir və yer kürəsinin mənşəyi haqqında danışır, onun dünya nizamındakı yeri haqqında bəhs edir və Herder burada öz müəllimi Kantın əsərinə Ümumi Təbiət Tarixi və Səma Nəzəriyyəsi əsərinə istinad edir və ardınca isə o yerin geoloji tarixinin formalaşmasına keçid alır, yerin florasını və faunasını necə yaranması haqqında danışır və dumanlı bir formada olsa da Herder özündə insan həyatının yaranmasının təbii əsasları haqqında danışır və qeyd edir ki, yəni insan təbiətin içərisində yaranmışdır. Və Herderin yəni ən vacib xidmətlərindən biri təbii ki, öz növbəsində yəni həmin dövrdə belə bir hadisə baş verir ki, Kant yəni yeni bir Newtonun yaranması haqqında danışırdı və hesab edirdi ki, biz dünyanın yaranmasının təbii yolla necə baş verməsini izah eləmək məcburiyyətindəyik və Kantın tələbəsi Herder bunu eləməyə çalışırdı və Herder hesab edirdi ki, yalnız təbii güclər sayəsində heç bir xarici müdaxilə olmadan daha çətin, daha mürəkkəb bir həyat formalarının yaranması mümkündür və o qeyd edirdi ki, yəni insanların öz mənşələrini görməyə çalışması onların gözünü bir çox şeyə aça bilər. Və bildirir ki, bir çox heyvanların da mənşəyini biz bitkiyar aləmində tapa bilərik və görə bilərik ki, heyvanlar üçün bəsit heyvanlar üçün keçici olan instinktlər inkişaf eləmiş heyvanlarda da var. Yəni heyvanların bitkiyar aləmi arasındakı keçid aralıq mərhələləri, yəni inkişaf eləmiş heyvan instinktlər, daha doğrusu inkişaf etməmiş instinktiv heyvanlarla inkişaf eləmiş bitkiyar arasında müəyyən oxşar xüsusiyyətlərin olmasını fərqləndirirdi Herder və Herder üçün ən nüfuzlu filosof Spinoza sayılırdı və Herderin dünya görüşü Spinozanın əslində panteist baxışlarından müəyyən qədər fərqlənirdi, dinamik xarakteri alırdı, yəni dinamikliyi ilə. Spinoza substansiyanın vahidliyi haqqında danışsa da, substansiyada, yəni təbiətdə, Spinoza deyir ki, yəni, təbiətlə Tanrı bir-birinə bərabərdir, o təbiət Tanrı anlayışını qəbul edirdi, Debs-lə yazırdı bunları, təbiətlə Tanrını yəni ayrı-ayrı şeylər kimi götürmürdü və qeyd edirdi ki, yəni dünyada heç bir inkişaf yoxdur. Təbiət tanrı substansiyası hər şeyi müəyyənləşdirir. Herder isə həm bu baxış bucağını qəbul edəmirdi. Hesab edirdi ki, tanrı təbiətdə əriyirsə, yəni təbiətlə tanrı bir-birinə birləşirlərsə, bu təbiətdə inkişafın olduğunu bizə inkar eləməyimizə gətirib dəlalət eləməməlidir. Və Herder üçün, yəni baxmayaraq ki,
Spinoza'nın baxışlarını qəbul edirdi, amma yetərincə monistik baxışlar hesab eləmirdi onlar. Hesab edir ki, Spinoza məhdudlaşdırır təbiətin qüvvələrini və o, yəni belə deyək, ruhla materiyanın bir-birində bitməsi haqqında ideyanı Spinoza'dan mənimsəsə də bu ideyanın olduğu formada yox, Spinoza'nı tənqid edərək qəbul edirdi. Və Herder'in qarşısında bunun nəticəsində inkişafın bir qırılmaz modeli formalaşırdı. Yəni Herder sonsuza qədər davam edən, daha doğrusu indiyə qədər sonsuz qırılmaz şəkildə, vasitəsiz şəkildə davam edən inkişaf haqqında danışır. Və Herder özündə inkişafın bir sıra mərhələlərini fərqləndirirdi. Yəni 7 əsas mərhələsini fərqləndirirdi. Birinci mərhələ materiyanın formalaşması mərhələsidir. Burada istilik, alov, işıq, hava, su, torpaq, toz, kainat, elektrik və maqnit qüvvələri iştirak edirdi. Və ikinci isə yerin formalaşması, hərəkət, yerdə hərəkətin belə deyək, özlüyündə cazibə qüvvəsinin və əks etdirmə qüvvəsinin formalaşması mərhələsidir. Üçüncü mərhələ qeyri-canlı şeylərin, yəni daşların, duzların yaranması mərhələsidir. Dördüncü mərhələ bitkilərin yaranmasıdır. Yəni köklərin, yarpaqların, çiçəklərin, güclərin və s. Beşinci mərhələ canlıların yaranmasıdır ki, burada artıq bədənlər formalaşmağa başlayır, hisslər formalaşmağa başlayır. Altıncı mərhələ insanların yarandığı mərhələdir, ağlın və şuurun yarandığı mərhələdir və yedinci mərhələ isə belə deyək, dünya ruhunun, yəni hər şeyin formalaşdığı, indiki formanı aldığı bir mərhələ olaraq fərqləndirilir. Və yəni bu Herder'in əsas rolu buna tarixi olaraq yanaşmasıdır. Yəni bu prosesi inkişafda qəbul edilməsidir. Yəni insan inkişaf edərək bu hala gəlibdir. İnsan birdən-birə bu cür yaranmayıbdır. Və bu mənada da Herder yəni gördü ki, təbiət haqqında danışanda tamamilə tarixi prinsipinə əsaslanaraq insanın keçdiyi tarixi mərhələlərin bir proses olduğunu bildirir. Amma bizim üçün Herder'in ən vacib rolu heç də sadəcə olaraq onun təbiət haqqında, insanın mənşəyi haqqında dedikləri deyil. Herder həm də öz növbəsində cəmiyyətin inkişafını da tarixi prinsipindən əlaqələndirdi və deyirdi ki, cəmiyyətdə bir proqres var. Və yəni əslində Herder'ə qədər heç kəs bu proqres ideyasını Condorcet dedik ki, bayaqki dərsə Condorcet fransız filosofu, fransız materialisti cəmiyyətin tarixində bir proqresin olduğunu bilirdi. Amma Herder bunu çox xüsusi əminliklə bildirirdi və ona qədər heç kəs bu cür əminliklə cəmiyyətin inkişafı haqqında danışmamışdı. O özlüyündə insanlığın keçdiyi yolunu bütövlükdə tarixli prinsip əsasında, yəni mədəniyyətin inkişaf eləməsinə uyğun olaraq insanın müəyyən bir dünya görüşünə malik olması əsasında ifadə eləməyə çalışırdı. Düzdür, Herderə qədər tarix fəlsəfəsi anlayışı artıq Voltaire tərəfindən təqdim olunmuşdu və Almaniyanın özündə düzdür, bu ideyalar o qədər də geniş yayılmamışdı, amma Herderin ideyaları cəmiyyətin tarixinin izah edilməsi baxımından xüsusi önəm kəsb edirdi. Və ilk dəfə Herder insanın belə deyək, formalaşması məsələsində 1974-cü ildə toxunmuşdu. İnsan tərbiyəsi üçün daha bir fəlsəfi tarix adlanan bir əsər yazmışdı və bu əsərdə yəni belə deyək, yəni sadəcə teoloji olaraq, dini olaraq yox, teoloji ideyaların hüdudları kənarına çıxaraq da tarixin hərəkət verici qüvvələri məsələsinə toxunmuşdu. Biz indi gələcək dərslərimizdə sosial fəlsəfədən tarixin hərəkət verici qüvvələri haqqında daha geniş danışacağıq, amma Herder bu məsələyə toxunur ki, tarixdə hərəkətə nə səbəb olur? Niyə tarixdə dövrlər bir-birini əvəz edir? Niyə dəyişikliklər baş verir cəmiyyətdə? Və bu mərhələyə cavab verəndə o, insanlığın tarix fəlsəfəsinə dair ideyalar əsərində özünün bu ideyasını inkişaf elətdir və bildirir ki, yəni insanlığın ümumi inkişaf tarixini belə deyək, bunu konturlar vasitəsilə ifadə eləmək lazım, yəni hüdudlarını ifadə eləmək lazım. O deyir ki, cəmiyyətin tarixi özlüyündə təbiətin tarixinin aydın şəkildə bir davamıdır. Yəni, nə demək istəyir burada? Demək istəyir ki, materiyanın ümumi bir tarixi var. Materiya əvvəlcə bitkilər aləmində inkişaf edir, sonra heyvanlar aləmində, sonra isə insanlar aləmində. Yəni, materiyanın inkişaf mərhələləri haqqında danışır. Və Spinoza'dan fərq olaraq inkişaf ideyasını qəbul edir. Yəni, əsas rolu bundan ibarətdir. Və qeyd edir ki, insanın canlı qüvvələri özlüyündə tarixin əsas, belə deyək, projumlarıdır, əsas hərəkət verici qüvvəsidir. Yəni,
insan canlı insan qüvvələrini tarixin hərəkət verici qüvvəsi olaraq görürdü və qeyd edirdi ki, insanların bacarıqları, insanların yaşadıkları zaman onların şuurunu formalaşdırır. Bu, həmin o tarixi prinsipin əsasıdır. Yəni, insanın yaşadığı mədəniyyət, insanın yaşadığı tarixi dövr onun kim olduğunu müəyyənləşdirir. Gələcəkdə Engels ve Marx bunu çox aydın bir cümlə ilə ifadə edəcəklər. İctimai mövzu, ictimai şuuru doğurur. Yəni bizim, misal üçün, bu günləri Azərbaycanda yaşamağımız bizdə çoxlu sayda bizi birləşdirən fikirlərin yaranmasına yatırız. Hətta bizi birləşdirən fikirlər olmaya da bilər bu fikirlər, amma bunların bir çoxundan biz razıyıq. Yəni, misal üçün, biz Azərbaycanda yaşadığımız üçün Qarabağ məsələsindən bağlı müəyyən bir mövqeyə malikik. Ermənistanda yaşayan insanlar başqa bir mövqeyə malikdir. İranda yaşayan insanlar başqa bir mövqeyə, Rusiyada, Türkiyədə, İtaliyada, Fransada yaşayan insanlar başqa-başqa mövqelərə malikdirlər. İndi bu sadə bir misaldır. Misal üçün, dinlə bağlı, misal üçün, mədəniyyətlə bağlı, ali mədəniyyətin nə olmasından bağlı. Yəni, belə deyək, hər bir cəmiyyətin ictimai mövcudluğu, yəni orada hakim istehsal münasibətləri ilə istehsal güclərinin bir-birinə olan münasibəti, cəmiyyətin siyasi həyatının kimlərində olması, təhsili kimin idarə eləməsi, kütləvi informasiya vasitələri, dini, bu məsələlərin kimlərində olması, kimin maraqlarına xidmət eləməsi, bunlar yəni insanların şuurunu formalaşdırır və biz istəsək də istəməsək də, yəni belə deyək, tənqidi təfəkkürün bizdə olmadığı məktəb dövründən etibarən bizi müəyyən bir biliklərlə tərbiyə edirlər və bir çoxumuz təəssüf ki, özümüzü inkişaf haqqında düşünmədiyimiz üçün elə o baxışlar həyatımızın axırına qədər bir çox hallarda bizlə birlikdə davam edir. Ona görə də belə deyək, bizi daha rahat şəkildə idarə etmək mümkün olur. Yəni istənilən cəmiyyətdə yaşayan insanlara aiddir bu və bu baxımdan da Herder yəni məhz bu qanun haqqında danışırdı. Bildirir ki, insanın yaşadığı, formalaşdırıldığı mədəniyyət, yəni İnsanı formalaşdıran mədəniyyət haqqında danışmır. İnsanın formalaşdırıldığı, yəni insana təsir göstərməsi nəzərdə tutulan, insanı belə deyək, aydın şəkildə müəyyən bilikləri ona təlqin eləməyi nəzərdə tutan bir mədəniyyət insanı yaradır, insanı formalaşdırır və buna görə də hər bir dövrün insanları müəyyən bir həmin o yaşadıqları cəmiyyətin inkişaf xüsusiyyətlərindən, həmin o cəmiyyətin mədəniyyətindən və ilk növbədə o mədəniyyəti formalaşdıran iqtisadi meyarlardan asılı olaraq bazı Eşidirsiniz? Nə eşidə bilirsiniz? Bəli, yəni deyirdi ki, insanların yəni şuur səviyyəsi onların yaşadıqları cəmiyyətin ictimai mövzuluğundan asılı olaraq qaynaqlanır və bu mənada da yəni tarixli prinsipi məhz budur. Yəni hər bir insanın, hər bir şəxsiyyətin, hər bir belə deyək, hansısa bir cərəyanın, hansısa bir fəlsəfi istiqamətin, hansısa bir ədəbi fikrin və yaxud da başqa bir şeyin bunların hamısının mövzusunu başa düşmək üçün biz ilk növbədə başa düşməliyik ki, həmin o fikirlər hansı tarixi şəraitdə yaranıbdır. Yəni o fikirləri formalaşdıran hansı xüsusiyyətlər var? Nəyə görə bu fikirlər belə deyək, bu və ya digər bir cəmiyyətin əsasını təşkil edən məqamlara çevrilir. Bu, yəni Herder haqqında olan əsas fikirlərdir. Yəni onun tarixli prinsipinin mahiyyəti məhz bundan ibarətdir. Yəni bu nüansları özündə əks etdirir. İndi isə Hegel haqqında söhbətimizə davam edək. Əvvəlcə yəni yenə də danışıqlarımızın bir xülasəsini verək. Yəni demək biz bu günə qədər danışdıqlarımız əsasında bizə bəlli olmuş ki, Hegel 1770-1831-ci illərdə yaşayır. Və Hegel yəni dini bir təlim almışdı. Yəni yaradıcılığında öz fəlsəfi təliminin formalaşmasına Tübingen Universitetindən başlamışdı və burada o dini bir təhsil almışdı və həmin o Tübingen Universitetində klassik Alman fəlsəfəsindən başqa bir nümayəndəsi Schelling-lə öz dövrünün görkəmli şairlərindən biri Hölderlin ilə birlikdə təhsil almışdı. Öz magistr dissertasiyasını kilsə tarixi üzərində yazmışdı.
Württemberg kilsəsi haqqında və qeyd edə bilər ki, sonra din problemləri ilə məşğul olmağa başlayır, amma qısa bir müddət ərzində isə belə bir qənaətə gəlir ki, yəni dinlə məşğul olmaq onun istədiyi bir məsələ deyil və buna görə 1992-93-cü ildə Tübingen şəhərini, deməli 23 yaşında tərk edir və ardınca isə Berlin şəhərinə köçür və Berlin şəhərində deməli o varlı bir ailədə dərs deməyə başlayır. Dərs deməyə başlayır və bundan sonra isə onun yaradıcılığında xüsusi bir mərhələ başlanır. Və bu mərhələdə bizdə saniyə bağışlayın. Bir də zəng gəlir.
Yaxşı, devam edelim. Demek dedi ki, gel Kösür Berin şəhərinə, orada evdə müəllim işləməyə başlayır və bu müddətdə onun yazdığı 3 əsər var. Bunlar birinci yazdığı əsər demək xalq dini və xristiyanlıq əsəridir. Bu əsərdə xalq dinlərini, yəni bütpərəst dinləri və xristiyanlığı bir-birindən fərqlənir və qeyd edir ki, demək xristiyan dini özündə bütpərəst dinlərdən fərqli olaraq inkişaf ideyasına gətirib çıxarmır və özündə yalnız müxtəlif belə deyək, müxtəlif xalqçı dinlər, müxtəlif bütpərəst dinlər Yunanistanda demokratiyanın yaranmasına gətirir çıxar. Xristianlıq isə əksinə orta əsrlərdə hər cür azadlığın boğulması ilə müşahidə olunmuşdur. Ondan başqa pozitiv din əsərini yazır və pozitiv din əsərində yəni yenə də xristianlığın tənqidini həyata keçirir. Bu iki əsərin arasında isə İsa'nın həyatı əsərini yazmışdır və İsa'nın həyatı əsərində belə deyək, belə bir məsələyə toxunur ki, demək qeyd edir ki, İsa burada bir böyük bir belə deyək, peyğəmbər rolunda çıxış edir, Tanrının nümayəndəsi kimi çıxış edir və bu əsərdə digər iki əsərdən fərqli olaraq tamamilə müsbət formada yanaşır İsa peyğəmbərin həyatına, belə deyək, ona müsbət yanaşır və sonra isə Hegelin həyatında daha bir hadisə baş verir. Deməli, Hegel artıq Frankfurt şəhərinə götürür və burada Frankfurt şəhərində xristianlığın rolu güclənir onun yaradıcılığında və xristianlığa daha loyal yanaşmağa başlayır və kilsəni də belə deyək, yəni xristian dininin ümumi fraqmentlərindən biri kimi qiymətləndirir və xristianlığın ruhu və onun taleyi əsərini yazır bu dövrdə Frankfurtda olduğu müddətdə. Burada da yenidə İsa peyğəmbərin personajını baş obraz olaraq müəyyənləşdirir və burada Hegel İsa peyğəmbər obrazını əslində xristian dininin İsa peyğəmbəri kimi tam olaraq yox, belə deyək, Kantın ideyalarının bir antagonisti olaraq müəyyənləşdirir və yəni Kantın müəyyənləşdirdiyi ideyalarla bir növ debat aparır öz əsərində və xristianlığın dini ruhu əsəri bu mənada yəni onun təliminin xüsusi bir mərhələsini təşkil edən vacib bir əsərdir. Və daha sonra Hegeldə artıq tədrizən dialektikanın rüşeymləri formalaşır, dialektik təfəkkür yaranır onda və Hegel bir qayda olaraq xristianlığın ruhu əsərində müəyyənləşdirdiyi ideyaları dəyişdirməyə başlayır, o ideyalardan imtina eləməyə çalışır və 1798-ci ildə Frankfurtda Hegelin ilk əsəri çapdan, yəni buna qədər olan əsərlərin heç bir çap üzü görməmiş kimi 1798-ci ildə ilk dəfə yeni bir əsəri işıq üzü görür. Bu əsər deməli Vatlandın və Berin şəhərlərinin bir-birinə münasibəti haqqında bəhs edirdi və bu əsərdə bir qayda olaraq o deməli öz dövrünün məşhur vəkili Kartın irəli sürdüyü müddalarla müzakirə aparırdı, o ideyalara fikir bildirirdi, yəni siyasi bir əsərdir. Bu dövrdə Hegel siyasi fikirlərlə məşğul olmağa başlayır xüsusən və özlüyündə siyasət sferası, siyasi sahə onun yaradıcılığında xüsusi bir yeri tuturdu bu dövrdə dinlə birlikdə və onun artıq siyasi iqtisada marağı formalaşmağa başlanılır və 1799-cu ildə Hegel demək John Stuart'ın Dövlət elminin əsaslarının tətbiq olması əsərini belə deyək, konspektləşdirir və bu əsərə dair öz fikirlərini yazır və bu dövrdə o hesab edəməyə başlayır ki, əsas məsələlərdən biri cəmiyyətin daxilində niyə münaqişələrin baş verməsinin səbəblərini müəyyənləşdirməkdən ibarətdir. Münaqişə deyəndə burada söhbət müharibədən filan getmir. Yəni dövlətlə xalq arasındakı münasibətlərdən gəlir ki, nəyə görə xalq dövləti dövlət xalqı istismar edir, nəyə görə xalq dövlətə dəyişikliklərə nail olmağa çalışır. Yəni bu münaqişələrin səbəblərini öyrənməyə çalışır. Yəni ictimai münaqişələr belə deyək, bunların səbəbini öyrənməyə çalışır və hesab edir ki, yeni dövrün dövlətlərində belə deyək, xüsusi bir özünə məxsusluq var. Bu, o deməkdir ki, yəni, hər şey qanunvericilik ətrafında dövr edir və dövlətlər deyirlər ki, yəni, qanunvericiliyin formalaşdırılması çox vacibdir. Amma buna baxmayaraq, əslində qanunvericilik sadəcə olaraq o qanunları qəbul edən insanların maraqları dairəsində olur. Yəni, qanunda hər şey ideal görünsə də, amma reallıqda qanunlar sadəcə həmin insanların öz maraqlarını təmin eləməsinə yönəlir və fəlsəfi problemlər həmin dövrdə Hegeli hələ o qədər də narahat eləmirdi və yalnız 1800-cü ildə yəni 1800-cü ilin deməli sisteminin fraqmentləri əsərini yazır Hegel və bu əsərdə
artıq özün dialektik fəlsəfəsinin elementlərini formalaşdırmağa başlayır daha aydın şəkildə. Düzdür, hələ ki Hegel burada tam orijinal bir filosof kimi çıxış eləmirdi. Əsasən burada o öz baxışlarını Fichtenin baxışlarına qoyurdu, qarşı qoyurdu və bu dövrdə o daha bir vacib əsərini yazır 1801-ci ildə. Bu əsər belə adlanırdı: Fichte və Schelling'in fəlsəfi sistemləri arasında fərqlər. Və bu əsər artıq Hegel'in köçdüyü yeni bir yerdə, Frankfurt'dan sonra köçdüyü yeni bir yerdə Jena şəhərində yazılır və bura o Schelling'in köməkliyi ilə köçmüşdür yerli universitetdə dərs demək üçün və Schelling həmin dövrdə Hegel ilə birlikdə bir jurnal çap eləməyə başlayır, fəlsəfənin tənqidi jurnalı və tədricən də artıq onda yeni bir maraq dairəsi formalaşır və fəlsəfi problemlərə özünə məxsus bir yanaşma yaranır onda və xüsusən də bu dövrdə bu münasibətdə Hegel'in daha bir belə deyək, əsəri, yarımçıq qalan əsəri yazılır, mənəviyyat sistemi və bu əsərdə Hegel əmək haqqında danışır. Əməyi bir-birinə əks olan əksiklərin vəhdəti olaraq, subyektin və obyektin əksiyi olaraq qiymətləndirir və o hesab edirdi ki, əməkdə əsas məsələ vasitədir. Yəni əməyin vasitəsidir, yəni istehsal vasitəsidir, daha dəqiq ifadə edirsək müasir dillə və o qeyd edirdi ki, subyekt, yəni insan vasitə qismində yəni biz orta termin yaradır, yəni obyektləri formalaşdırmaq üçün orta vasitə istifadə eləməklə, yəni belə deyək, əmək alətini və yaxud da ki, əmək vasitəsini ortaq bir alət qismində istifadə edərək yeni obyektlər yaradır. Yəni İnsan obyektləri yaratması üçün onun bir vasitəyə ehtiyacı var ki, əmək aləti, əmək vasitəsi də burada həmin rolu oynayır. Və o hesab edir ki, deməli insanların ağalıq və qul olmaq münasibətləri məhz onların əməyə münasibəti nəticəsində yaranır və hesab edir ki, yəni insanların hansı rolu tutması, yəni əmək alətlərinə sahib olması və yaxud da ki, əmək alətləri vasitəsilə işləməsi onların cəmiyyətdəki mövqeyini müəyyənləşdirir. Düzdür, Hegel sonradan baxış uzağının çox uzaqlaşır, bu barədə istəmək olar ki, bu məsələlərə qayıtmır xüsusi şəkildə. Amma Hegelin yaradıcılığında ağa və qulun dialektikası məsələsi də çox vacib yerlərdən birini tutur. Yəni o bildirir ki, əgər cəmiyyətdə azad olmayan bir nəfər insan varsa, demək o cəmiyyət azad deyil. Çünki o insan artıq digər insanlarla münasibətdə olursa, digər insanların da azadlığına dair baxışlarının dəyişdirilməsinə gətirir, çıxarır bu. Və nəhayət 1807-ci ildə Hegel özünün həmin dövrə qədər yazılmış ən vacib əsərini yazır. Nəhayət Ruhun Fenomenologiyası əsərini. Və burada artıq Hegel fəlsəfəsi nəhayət ki, aydın konturları bilinməyə başlayır. Və Hegel burada özündən müstəqil bir filosof kimi bəhs eləməyə başlayır. Və bu əsərindən demək olar ki, özünün, belə deyək, özünü öz dövrünün ən böyük filosoflarının sıralarına daxil edir. Və Hegel, demək, bu əsərdə düzdür, o qədər də orijinal olmayan bir mövzuya toxunur. Yəni, hansı mövzuya toxunur? İnsan şuurunun, belə deyək, mənşəyi haqqında olan məsələyə toxunur, amma yanaşması onun belə deyək orijinallığı ilə fərqlənirdi və Hegel burada belə deyək həm Kant'ın, həm Schelling'in, həm də Fichte'nin özünə qədər ki bütün antik bütün klassik Alman filosofların ideyalarını ümumiləşdirir və özünə qədər ki yaşamış digər filosofların da ideyalarının məntiqi yekununu təqdim etməyə çalışır və bundan da Hegel artıq belə deyək fəlsəfədə yeni bir istiqamət formalaşdırmağa müəssər olur. Hegel Fichte və Schelling'in fəlsəfələrini hər ikisinin müsbət və mənfi xüsusiyyətlərini vurğulayır aydın şəkildə və qeyd edir ki, yəni formalizmdən qaçmaq lazımdır fəlsəfi biliklərdə. Yəni çalışmaq lazımdır ki, biliklər formal xarakter daşımasın, onlar əsaslandırılmış olsun və Hegel özünə İdrakin inkişafını necə gördüyünü bildirdi. O qeyd edirdi ki, bilik həmişə hər hansısa bir fərdə məxsus olan bilikdir, amma insan özlüyündə cəmiyyət üçün yaranıb. İnsan yalnız cəmiyyət vasitəsilə özünü dərk edə bilər. Yəni, insan başqa bir insan vasitəsilə özünü insan kimi təsdiq edir və belə olduğu tədirdə o deyirdi ki, insan tarixi məhsuldur. İnsan yəni yaşadığı mədəniyyətin tərkib hissəsi olaraq var və insanlığın tarixində davamlı olaraq inkişaf edən bir, belə deyək, bir həlqə kimi təsəvvür eləmək mümkündür və damlı olaraq yeni pillələr daha yüksək inkişaf gətirirlər özlüyündə.
Heykel idealist filosof olmasına bakmayarak, yani Hristiyan İslam filosofları kimi cəmiyyətin dünyanın bir belə deyək, ahirət gününə doğru getdiyini düşünmürdü. Əksinə mütləq ideyanın inkişaf etdiyi qənaətinə gəlirdi və o qeyd edirdi ki, cəmiyyətin tarixinin də özünün bir şuuru var və cəmiyyətin şuuru özlüyündə deyəndə biz ayrı-ayrı insanların fərdi şuurlarının birləşməsini nəzərdə tutmalıyıq. Və o qeyd edirdi ki, yəni bir fərd, bir insan bir fərd olaraq öz yaşadığı mədəniyyətin xüsusiyyətlərini özündə əks etdirir və onun şuuru həmin o mədəniyyətin xüsusiyyətləri ilə bu və ya digər dərəcədə hüdudlanır. Yəni insan həmin o mədəniyyətin hüdudlarından tam şəkildə kənara çıxmağa qadir deyil. Və o həmçinin ruhun embriyologiyası, yəni ruhun necə yaranması məsələsinə toxunur. Ruhun fenomenologiyası əsərində yəni bunun mərhələləri haqqında bəhs edir. Və ardınca isə ruhun fenomenologiyası əsərində qəfildən tamamilə fərqli bir istiqamətinə keçid alır. Yəni ruhun formalaşmasından o artıq dünyanı tərsinə çevirir belə deyək. Yəni onun öz termini ilə ifadə etsək, yəni belə deyə bilərik ki, burada o yəni əgər birinci halda yəni təbiətin formalaşması, ruhun formalaşması haqqında danışırsa, burada isə artıq insan həyatının insan ictimai həyatı haqqında danışmağa başlayır. Yəni bir-birinə qarşı qoyur bunları və buna biz anti-dünya demişdik, xatırlayırsınızsa, yəni Hegel bir anti-dünya anlayışını formalaşdırır. Yəni dünya birinci hissədə formalaşdırdığı, ilk 5 hissədə formalaşdırdığı ruh təliminə qarşı olaraq onun tamamilə əks tutacağını, əksini qeyd edir. Və Hegelin dünya görüşünün formalaşmasına əhəmiyyətli təsirlərdən birini də İngiltərədə baş verən sənaye inqilabı göstərmişdi və bu sənaye inqilabı özünün siyasi iqtisadda göstərirdi və özünün Yenadakı illərində Hegel diqqətlə Adam Smith-i öyrənirdi, onun iqtisadi baxışlarından tanış olurdu və nəhayət ruhun fenomenologiyasında cəmiyyətdən inkişafında iqtisadi amilləri qiymətləndirməsinin səbəbi əmək haqqında danışması məhz buradan qaynaqlanırdı. Və Hegel həmçinin yəni insanın yadlaşması haqqında da bəhs edirdi əmək müstəvisində və ağanın və qulun belə deyək, dialektikası məsələsi buna aydın şəkildə bir nümunə kimi fərqləndirilə bilər. Və düzdür, sonra Hegel daha bir məntiq elmi əsərini yazır və məntiq elmində özünün fəlsəfi sistemin elementlərini daha aydın şəkildə təqdim eləməyə müəssər olur deyə bilərik ki, və bu mənada yəni Hegelin məntiq elmi əsərində müəyyənləşdirdiyi fikirlər, yəni belə deyə bilərik ki, özlüyündə Hegelin məntiq təliminin, dialektik təliminin ən vacib hissələrindən birini təşkil edir. Və Hegel haqqında danışanda biz onun təlimində mütləq ruhun formaları haqqında danışmağı da çox vacib bir hissə olaraq müəyyənləşdirməliyik. Və Hegel öz sisteminin ilk mərhələsini məntiq elminin ilk iki hissəsində müəyyənləşdirir. Və demişdik ki, xatırlayırsa onun təlimi hissələrdən ibarətdir. Birincisi məntiq elmidir. İkinci hissəsi isə yəni təbiət fəlsəfəsini bir cilddə ifadə etmişdi. Ruhun fəlsəfəsini isə üçüncü hissəsini isə yəni üç hissədən ibarət Hegelin fəlsəfəsi. Məntiq, təbiət fəlsəfəsi və ruh fəlsəfəsi. Ruh fəlsəfəsini yazmaq üçün ona 10 cilddən çox əsər yazmaq lazım gəlmiş ki, onlardan 8-i mütləq ruhun formaları haqqındadır. İncəsənət haqqında 3 cild yazmışdı, din haqqında 2 cild yazmışdı və fəlsəfə haqqında 3 cild yazmışdı. Və burada söhbət heçdəyən təhsil ondan getmir ki, bu 8 cildi yazılması əsasən yəni onun tərəfindən yəni onun tərəfindən oxunan mühazirələrdən ibarətdir. Hegelin təlimi özlüyündə yəni mədəniyyətin tarixin mədəniyyətin bir proses olaraq necə inkişaf etdiyini görməyə çalışırdı Hegel. Yəni başa düşməyə çalışırdı ki, nəyə görə inkişaf baş verir, nəyə görə yeni mədəniyyətlər yaranır, tarixdə dövrlər bir-birinə əvəz edir və o, belə deyək, öz sistemini formalaşdırmasının müəyyən etdiyi prinsiplərini həmin bu mütləq ruhun formaları haqqında danışarkən arxa plana atırdı. Hegelin sistemində ön plana tarixin özü çıxırdı və estetika üzrə mühazirələrində o özündə yəni tarixin, belə deyək, əhəmiyyəti haqqında bəhs edirdi və qeyd edirdi ki, insanlıq tarixində incəsənətin də, dinin də, fəlsəfənin də özünə məxsus rolu var və fəlsəfə burada bilavasitə bunların içərisində daha üstün bir forma olaraq fərqləndirilirdi və o qeyd edir ki, filosofun məqsədi
elmin bir məntiq konstruksiyası kimi modelini formalaşdırmaqdan ibarət olmalıdır. Və Hegelin bu fikrinə, yəni öz dövründə kim verildi diqqət eləmişdi? O qeyd edirdi ki, məntiq elm sisteminin yeganə əhəmiyyətli hissəsidir ki, müəyyən bir belə deyək, əhəmiyyətini qoruyur, saxlayır və bu hər hansısa bir sistemə biz onun, yəni Hegelin sisteminə danışırıqsa, Hegelin sisteminə özlüyündə bir tamlıq vermək üçün çox vacib əhəmiyyətə malik olduğunu qeyd edirdi. Və vurğulaya bilərik ki, Hegelin sistemi həqiqətən də yəni özlüyündə özündən sonraki fəlsəfi sistemlər üçün bir baza rolunu oynamağa başladı və Hegel öz materiallarını təqdim edəndə, öz əsərlərini təqdim edəndə bir qayda olaraq yəni öz formalaşdırdığı sistemin hər şeyi bu sistemə uyğunlaşdırmağa çalışırdı və hətta yəni dediyimiz kimi əgər bu sistemə uyğun olmayan faktlar da varsa bunlar da həmin yəni deyir ki bu faktların problemidir. Ona görə də onları fərqli formada şərh eləməyə üstünlük verirdi. Və bu günləri bizim Hegelin belə deyək mühazirələri əsasında yazılmış kitabları oxumağımızın üstünlüyü bundan ibarət ki, Hegel, yəni Heidelberg Universitetində 1806-1818-ci ildə, sonra isə Berlində bu mühazirələri oxuyanda artıq bu onun fəaliyyətinin sonuncu dövrlərinə əhatə edir və burada biz mütləq rolun formaları haqqında Hegelin fikirləri ilə tanış olmağımız, yəni bizə böyük ölçüdə belə deyək, onun təliminin son mərhələlərdə necə özünü göstərdiyini anlamağa köməli göstərir. Hegelin estetikası özlüyündə bir incəsənət nəzəriyyəsidir və Hegel təbiətin gözəlliyini bir qayda olaraq, yəni öz xeyrinə uyğun şəkildə ifadə edir və o qeyd edirdi ki, ideya əsla geriyə baxmır, ideya həmişə geriyə doğru, yəni söhbət burada mütləq ruhdan gedir, yəni mütləq ideyadan gedir. O qeyd edir ki, mütləq ideya həmişə irəliyə doğru baxır, həmişə yeni belə deyək, zirvələr fəth eləməyə yönəlir və incəsənətin gözəlliyi Hegelə görə təbii gözəllikdən daha üstündür. Çünki ruh təbiətdən daha üstündür və Alexander Humboldt özlüyündə yəni öz ətrafında olduğu insanlarla müzakirə edəndə qeyd edirdi ki, Hegelin fikrincə yəni ruhun belə deyək, ruh daha çox parlaya bilər nəinki günəş və ən maraqlısı bundan ibarətdir ki, yəni həqiqətən də Hegelin fikrincə yəni Hegel hesab edirdi ki, ruh eyni zamanda öz növbəsində təbiətdən, təbiətin yaratdığı hər şeydən daha üstün xüsusiyyətlərə malikdir və Hegel yazırdı ki, təbiətdə gözəllik sadəcə olaraq ruhun refleksi kimi qiymətləndirilə bilər və ayrı-ayrı təbiətin canlı elementləri birindən digərinə çevrilərək incəsənət formaları kimi dağınlı xarakter almırlar və Hegel öz estetika təlimində bir qayda olaraq fəaliyyətin pafosuna bürünür və baxmayaraq ki, bəzi hallarda Hegelin ideyalarında o qədər də düzgün olmayan, yəni burada belə deyək, göndərişlər olur, incəsənətin dəyərindən bağlı fikirlər olur, lakin buna baxmayaraq biz deyə bilərik ki, Hegelin estetik təlimi özünə məxsulu ilə fərqlənir və estetik münasibətlər Hegelə görə antropomorf xarakter daşıyır. Bu nə deməkdir? Yəni, biz canlı olan müxtəlif əşyaları, canlı olanları yəni gözəl adlandırırıq və əgər biz hər hansısa bir mənəvi xüsusiyyətlər tapırıqsa orada onları insanlarla müqayisə eləməyə başlayırıq və misal üçün cəsarəti və yaxud da ki, xoş məramlığı və s. Amma özlüyündə timsah çox belə deyək, çox da gözəl bir varlıq deyil. Yəni timsahın gözəlliyi onun bizim üçün yalnız bir təhlükə mənbəyi olmasında ifadə olunur. Gözəllik həmişə yəni insanın maraqlarına uyğun şəkildə ifadə olunur, insani ifadə olunur və Hegel gözəlliyi ifadə edərkən Herderin ardınca onu həqiqətin hissi forması kimi müəyyənləşdirir. Və qeyd edir ki, incəsənət hissi material olmadan keçinə bilməz. Lakin heç də bütün hisslərimiz yəni bizə rəsm əsərləri yaratmağımıza gətirib çıxarmır. Xüsusi belə deyək, qabiliyyətlər də olmalıdır, zövq olmalıdır. Eyni zamanda başqalarının görə bilmədiyi formada yanaşmağı bacarmaq lazımdır, bunları ifadə eləməyə bacarmaq lazımdır. Və yalnız nəzəri hisslər, yəni görmə və eşitmə özlüyündə bədii məzmunu daşıya bilərlər öz daxillərində. Və Hegel qeyd edirdi ki,
bizim eşliklerimiz ve gördüklerimiz bizim için estetik obyektin ifade olunduğu məqam qismində çıxış etmeleri mümkündür. Ve Hegel'in bakış uzağı artık onun yaşadığı dövrdən sual altına alınmağa başlanılır ve Hegel'in gözəlliyi anlayışı özlüyündən deyirlərik ki, həqiqətin bir hissi forması kimi daha bir etiraz doğurdu. Məsələ bundan ibarət ki, həqiqət predmetlə bilik arasındakı uyğunluqdur. Yəni biz deyirik ki, həqiqət nədir? Həqiqət bizim beynimizdə əksini tapan informasiya ilə obyektiv aləmdə olan informasiyanın uyğunluğudur. Və Hegelə görə isə, incəsənət özlüyündə insanın mütləq ideyanı mənimsəməsinin bir mərhələsidir. Yəni insan incəsənət vasitəsilə mütləq ideyanı, onun yaradanı, onun inkişaf etdirəni dərk etməyə çalışır. Və incəsənətin bu mənada rolu, yəni məsələn, bədii incəsənət bu özlüyündə intellektual bir incəsənət forması və insana müəyyən növ biliklər verir. Amma burada əsas məsələ, yəni biz hansısa bir bədii əsər oxuyanda, poeziyanı oxuyanda sadəcə olaraq estetik hisslər, estetik həyəcanlar yaşaya bilirik. Və Hegelin yəni nəzəriyyəsinin, gözəllik nəzəriyyəsinin xüsusiyyəti məhz burada bunda ifadə olunur. Və Hegelin incəsənət nəzəriyyəsinin bütün anlayışları özlüyündə konkret bir kateqoriyalara, yəni gözəllik kateqoriyasına gətirirlər, çıxarırlar. Və Hegel yəni hesab edirdi ki, incəsənət formalarının, müxtəlif incəsənət formalarının təşkilməsi baş tutur və burada üç əsas incəsənət formasının simvolik, klasik və romantik formaları müəyyən bir formada triada təşkil edirlər və onların qiymətləndirilməsinin meyarı qismində isə bədii məzmunla onun necə ifadə olması, yəni məzmunla forma arasındakı əlaqə tutur. Və simvolik incəsənətdə məzmun özünün adekvat formasını tapa bilmir. Klasik incəsənətdə harmonik və vəhdətə gəlir forma və məzmun və romantik incəsənətdə isə onların vahidliyi yenidən dağılır. Yəni məzmun formadan daha üstün olmağa başlayır. Yəni daha gözəl məzmunlar var, amma onların ifadə olunduğu forma onların bütün mahiyyətini ifadə etmək üçün yetərli deyil. Və o qeyd edirdi ki, Şərqdə simvolik forma üstünlük təşkil edir. Yəni Şərq mədəniyyətində insanlar simvollar vasitəsilə ifadə edirdilər incəsənəti, incəsənət haqqında təsəvvürlərini antik dövrdə klasik incəsənətlə, Xristiyan Avropasında isə romantik incəsənətlə. Və yalnız klassika həqiqi incəsənət sayıla bilər. Və Hegel hesab edir ki, ona qədər olanlar sadəcə, onun formalaşmasına təsir göstərən mərhələlərdir. Və Hegel hesab edir ki, yəni dünyada incəsənətin formalaşmasının mahiyyətini başa düşmək üçün biz müxtəlif mədəniyyətlərin arasındakı əlaqələri başa düşməliyik. Və o qeyd edir ki, yəni bunları başa düşmək bizə kömək edə bilər ki, biz məzmun və forma arasındakı əlaqəni daha aydın şəkildə görə bilərik. Və Hegel öz dialektik məntiqinin burada hüdudlarından kənara çıxır bir balaca. Yəni məsələ bundan ibarət ki, məzmunla forma arasında əlaqənin pozulması mümkün deyil. Bu, yəni hadisənin məntiqinin pozulması mənasını ifadə edir və hər hansısa bir incəsənət əsəri hər hansısa bir rəssamın artıq əlindən çıxandan sonra o artıq tamamlanmış bir şeyə çevrilir. Yəni formalaşdırılmış bir şeyə çevrilir və burada məzmunla forma müəyyən bir vəhdətə gəlirlər. Və deyə bilərik ki, yeni dövr incəsənətinə Hegel o qədər də müsbət yanaşmırdı. O qeyd edirdi ki, yəni bu incəsənətin məhvi sayıla bilər. Burada söhbət sadəcə olaraq incəsənətin formalarının mütləq ideyaya doğru getməsindən yox, yəni mütləq ideyanı düzgün şəkildə əks etdirməsindən getmir və qeyd edir ki, yəni incəsənət artıq getdikcə daha banal formalar alır, getdikcə daha bəsit musiqilər yazılır, daha bəsit rəsm əsərləri yazılır və yəni belə deyə bilərik ki, kapitalizm dünyası incəsənətə düşmən mövqeyində dur və Marx bu barədə yazırdı ki, Hegelin bu fikirlərini izah edərək kapitalistlər mövcud olan reallıqlara yalnız gəlir əldə eləmək nöqteyi nəzərindən yanaşdıqlarına görə burada həyata estetik münasibət yalnız gəlir üzərindəndir. Yəni bu mənada həqiqi incəsənət kapitalizmdə inkişaf edə bilməz, çünki incəsənət yalnız pul gətirən nüanslar üzərində qurulur kapitalizmdə. Ona görə də yəni incəsənətin dəyəri sadəcə ondan qazanıla bilən gəlirlə ölçülür. Yəni ola bilsin ki, bugünləri misal üçün çəkilən filmlərə, ən məşhur olan filmlərə baxaq, ən məşhur filmlər hansılardır, ən çox gəlir gətirənlər Marvel filmləridir,
DC filmləridir, yəni hansı var ki, ancaq süper qəhrəmanlar haqqındadır, real həyatla bir əlaqəsi yoxdur, fantastika və zəfəngiyyatdır başdan ayağa və sadəcə olaraq müəyyən qrup insanın, belə deyək, maraq dairəsinin ictimailəşdirilib milyardlarla gəlir əldə edilməsinə xidmət edir. Yəni, o filmlərdən yəqin ki, bilirsiniz, bəzən 2 milyarda yaxın gəlir əldə edə bilirlər, 2 milyard dollara yaxın və bu baxımdan, yəni həqiqətən də incəsənət hansısa mənada öz dövrünün belə deyək, mənəvi mədəniyyətin bir akkumulyatorudur, özündə zəmləyicisidir və biz incəsənətin ən yaxşı nümunələrinin nə olmasına nəzər salmaqla, nə sayılmasına nəzər salmaqla deyə bilərik ki, yəni, incəsənətin ən yaxşı nümunələri öz dövrünü xarakterizə eləmək üçün bir barometrdir. Yəni Azərbaycanda misal üçün YouTube-da ən məşhur mahnıların hansı olmasını biliriksə, aydın məsələdir ki, demək Azərbaycanda incəsənətin, mədəniyyətin vəziyyəti hansı bir səviyyədədir hal-hazırda və yaxud da ki, Rusiyada, Türkiyədə, Ermənistanda, Fransada, Bangladeşdə və yaxud da başqa bir ölkədə fərqi yoxdur. Və o cümlədən Hegel, yəni uca mədəniyyət, ali mədəniyyət anlayışına da fərqli bir formada yanaşır və hesab edir ki, yəni əsl yalnız insanların inkişaf etdirilməsinə, onların mənəvi dünyalarının inkişafına gətirib çıxara bilən mədəniyyəti biz özündə ali mədəniyyət kimi qiymətləndirməyimiz mümkündür. Əks təqdirdə bu mədəniyyəti, yəni mədəniyyət haqqında Hegelin fikri o qədər müsbət deyil və onu ali mədəniyyət hesab etmək mümkün deyil Hegelin fikrincə. Və Hegelin incəsənət haqqında təlimində söz anlayışında xüsusi yer var. Yəni o hesab edir ki, rəsmdən fərqli olaraq yazılı ədəbiyyatda, bədii ədəbiyyatda poeziyada söz daha vacib bir rol oynayır və sözlər vasitəsilə dünyanın ifadə edilməsi özündə çox özünəməxsus bir belə deyək, xüsusiyyətlər daşıyır. Və Hegel belə deyək, tragediya anlayışında, faciə anlayışında, faciəvi anlayışında toxunur və o qeyd edir ki, yəni insanların müxtəlif qüvvələrinin qarşı durmasında faciələr yarana bilir. Faciənin əsasında həmişə bir münaqişə dayanır, bir ziddiyyət dayanır və bu zaman ziddiyyətin tərəflərinin hər ikisi özlərini eyni dərəcədə doğru sayırlar və onlardan hər ikisi hesab edirlər ki, eyni dərəcədə haqqı olduqlarına görə biri digərini məhv eləməyə qadirdir və bu tamamilə haqqlıdır və nəticədə isə fərdiyyətin ölümü baş verir və nizam pozulur. Bunlar nəticəsi kimi belə deyək, yəni həmin o faciəvi hadisə müəyyən bir məzmun daşımağa başlayır və Hegel o cümlədən də belə deyək, faciəvi kolliziyaların, faciəvi ziddiyyətlərin tarixi hüdudlarını müəyyənləşdirməyə, onların ictimai şərtlərini müəyyənləşdirməyə zəhmət göstərir. Və o qeyd edir ki, əsl faciə üçün, faciəvi hadisələrin olması üçün individuallığın prinsiplərinin oyanması lazımdır və bu zamanda insanların öz əməllərinə görə məsuliyyət daşıya bilməsini də fərqləndirir. O qeyd edir ki, şərqdə faciə janrı yoxdur. Çünki şərqin xüsusiyyətləri buna uyğun deyil və ona görə də faciənin vətəni məhz Yunanıstandır. Və məhz Yunanıstanda faciəviliyin formalaşması bu Yunanıstanın xüsusiyyətləri ilə bilavasitə əlaqədar olan məqamlardan qaynaqlanırdı. Yəni Hegelin estetikasında belə deyək, canlı olanla ölü olanın dialektikası da var, bir-birindən qarşıdurması da var və bu mənada yəni Hegelin gözəllik təlimində onun estetik kateqoriyaları üçün canlı və ölü olan anlayışlar da çox önəmlidir. Yəni canlı olan inkişaf edəni ifadə edir, ölü olan isə məhv olmuşu ifadə edir. Hegelin sistemində dinin də özünə məxsus yeri var və din burada yəni çox vacib olan yerlərdən birini tutur və fəlsəfə ilə birlikdə demək olar ki, insanlığın ən ali bilikləri sırasına ucaldılır. Ona görə demək olar ki, ifadəsini istifadə edir. Çünki yəni ilk pillədə yenidə fəlsəfə qalır. Yəni fəlsəfəni dindən daha üstün bir idrak forması, dünya görüş forması olaraq qəbul edir və onların arasındakı qarşılıqlı əlaqə var dinlə fəlsəfə arasında və onların hər ikisi ictimai şüurun formalarıdır. Hegel hesab edirdi ki, yəni bir tərəfdən din və fəlsəfə üstə düşürlər, digər tərəfdən isə fəlsəfə özündə, yəni fəlsəfə daha ayrı bir formadır. Fəlsəfə dinin çatışmazlıqlarını aradan qaldırır, onun subyektiv, belə deyək, mülahizələrini obyektiv olan dialektik məlumatlarla əvəzləyir və
Dinlə fəlsəfənin üstə düşməsi məqamları özlüyündə din üçün təhlükəlidir, həm də fəlsəfə üçün də təhlükəlidir. Burada belə bir vacib sual yaranır ki, din fəlsəfədən daha üstündür, yox, əgər biz onları bərabər sayırsa, din fəlsəfədən daha üstündür, yoxsa fəlsəfə daha dindən. Hegel bu sualı müəyyən qədər, yəni bu suala cavab verməkdən yayınmağa çalışırdı və buna baxmayaraq, belə deyək, son olaraq, məsələnin məhz fəlsəfənin xeyrinə həllini tapdığını vurğulaya bilərik. Hegel yəni tanrıya inancı rasionallaşdırır və Schleiermacher-lə polemika apararaq öz dövrünün başqa bir filosofundan o dinin belə deyək, hissi tərəfini məhdudlaşdırır və hissi tərəfin asıllıq yaratdığını bildirir. Əvəzində isə o qeyd edir ki, əgər yalnız asıllıq, nəyəsə qarşı asıllıq, nəyəsə etibar, nəyəsə etiqad etmək ən yaxşı inanc forması, onda belə çıxır ki, ən yaxşı xristiyan elə itdir. Çünki it sadiqdir öz sahibinə və eyni zamanda bu sadiqlik hissini bütün həyatı boyunca yaşayır. Yəni, bir dənə də gündə qabağına sümü yatsan, kifayət edir ki, həyatının sonuna qədər sənə minnətdar qalsın. Amma dini hissər o hesab edir ki, yəni, inanc kifayət deyil dini əsaslandırmaq üçün. Dini əsaslandırmaq üçün məntiqə ehtiyac var və buna görə də o hesab edir ki, yəni, ağılla əsaslandırmaq lazımdır dini və bu mənada din insanın həyatında, insanın individinin həyatında müəyyən bir tam olana, dövlətə, xalqa və o cümlədən ailəyə məxsus olan bir xüsusiyyət kimi fərqləndirilir və o qeyd edirdi ki, hər hansı bir fərd özü haqqında düşünməsindən asılı olmayaraq, yəni heç bir fərd cəmiyyətin ictimai mövcudluğunun hüdudlarından kənara çıxa bilməz. İnsanın, yəni şuurunun hüdudları cəmiyyətin ictimai mövcudluğunun hüdudlarına məhdudlaşır, hətta ən cəsarətli insanların belə. Ona görə də təsadüfi deyil ki, qədim dövrlərdən etibarən insanların atalar kultu formalaşmağa başlayır. Yəni, atalara kişi obrazlarına xüsusi bir hörmət yaranır patriarkal quruluşun yaranması ilə. Onlar nüfuz sahib olurlar və dinin inkişafını, yəni mərhələləri haqqında danışmağa başlayır. Hegel din fəlsəfəsi əsərində bu məsələni geniş şəkildə əks etdirir və artıq dərsin vaxtı sona çatdığı üçün bu barədə də artıq növbəti dərsimizdə ətraflı şəkildə bəhs edərik. Danışanlarla bağlı sualı olan varsa, buyurun. Eləsə, sağ olun, növbət dərslərdə görüşənədək. Sağ olun. Dəsədən. Dəsədən. Sağ olun. Sağ olun. Müəllim.